Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Notariat xidmətlərinin göstərilməsi sahəsində vətəndaş məmnunluğunun artırılması məqsədi ilə hazırlanan qanun layihəsində sənədlərin sürətinin təsdiqi üçün rüsumun miqdarı azaldılaraq 1 manat 50 qəpik müəyyən edilib. Sənəddə təklif edilir ki, layihədə göstərilən bir sıra hallarda notariat hərəkətləri ilə əlaqədar xidmətə görə haqq tutulmasın. Layihə yaxın günlərdə Milli Məclisdə müzakirəyə çıxarılacaq. Qeyd edək ki, hazırda sənədlərin notarial təsdiqinə görə rüsumun məbləği 5 manatdır. Azərbaycanın təhsil müəssisələrində tədris prosesi fevralın 1-dən itibarən mərhələli şəkildə bərpa ediləcək. Müvafiq qərarı Baş nazir Əli Əsədov imzalayıb. Təhsil Nazirliyinə bu qərardan irəli gələn məsələləri həll etmək tapşırılıb. Sərəncam əsasən 5-9-cu siniflər və ali məktəblər 2 həftə ərzində əyani təhsilə qayıda bilərlər. Epidemioloji vəziyyətdən asılı olaraq yekun qərar qəbul ediləcək. Böyük şəhərlərdə 1-4-cü siniflər həftədə 3 dəfə, kiçik şəhərlərdə və kəndlərdə isə həftədə 4-5 gün təhsil alacaqlar. Fevralın 1-dən etibarən ölkənin bütün təhsil müəssisələrində 1-4-cü siniflərin əyani formada təhsili başlayacaq. Ölkənin digər təhsil müəssisələrində də təhsili mərhələli şəkildə bərpa etmək qərarı alınıb. Prezident İlham Əliyev sənaye parklarının, sənaye məhəllələrinin və aqroparkların idarə edilməsinin təkmilləşdirilməsi ilə bağlı tədbirlər haqqında fərman imzalayıb. Məlumata görə fərman Azərbaycan Respublikasında aparılan iqtisadi islahatların davam etdirilməsi ölkədəki mövcud sənaye parkları, sənaye məhəllələr və aqroparklar sahəsində idarə etməni, belə nəzarət mexanizmlərini daha da təkmilləşdirmək, bu sahədə həyata keçirilən tədbirlərin səmərəliliyini artırmaq, daha sıx koordinasiyanı və sistemliyi təmin etmək məqsədi daşıyır. Fərmanla İqtisadiyyat Nazirliyinin tabeliyindəki Sumqayıt Kimya Sənaye Parkı Məhdud Məsuliyyətli Cəmiyyətinin əsasında İqtisadiyyat Nazirliyinin tabeliyində Fabrik Hüquqi Şəxs Statuslu İqtisadi Zonaların İnkişaf Agentliyi yaradılır. Yanvarın 22-sində Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əməkdaşı 1974-cü il təvəllüdlü Sultanov Azər Əlioğlu işğaldan azad edilmiş Cəbrayıl rayonunun Mehdili kəndində minaya düşüb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə araşdırmalarla müəyyən edilib ki, agentliyin həmin əraziyə izam olunmuş əməkdaşı Azər Sultanov yeni çəkiləcək dəmir yol xəttinin tikintisi ilə əlaqədar minadan təmizlənmə işləri həyata keçirərkən minaya düşərək müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Faktla bağlı Cəbrayıl rayonu prokurorluğu tərəfindən cinayət məcəlləsinin 100.2, 116.0.6 və digər maddələri ilə cinayət işi başlanılıb. İş üzrə hadisə yerinə baxış keçirilib. Müvafiq ekspertizalar təyin olunub və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir. Rusiyalı müxalifətçi Aleksandr Navalnin mətbuat xidmətinin rəhbəri saxlanılıb. Navalnin sözçüsü Kira Yarmış 9 sutqalıq inzibati həbsə göndərilib. O, 23 yanvarda icazə verilməmiş aksiyanın təşkilində günahlandırılır. Gürcüstan fevralın 1-dən etibarən müntəzəm uçuşları bərpa edəcək. Bu barədə ölkənin İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natya Turnava bəyan edib. Onun sözlərinə görə uçuşları təhlükəsizlik tədbirləri və tibbi protokollar nəzərə alınaraq icazə veriləcək. Nazir həmçinin bildirib ki, yaya qədər bütün turistləri qəbul edə biləcəklər. Yeri gəlmişkən qeyd edək ki, Tbilisidə ictimai nəqliyyat və təhsil müəssisələri cari ilin martın 1-dən işlərini bərpa edə biləcək. Şəhərlərdəki bütün açıq və qapalı bazar fevralın 15-dən açılacaq. Kutaisi və Rustavi şəhərlərindəki məhdudiyyətlər götürüləcək. Gürcüstanda gecə hərəkətinə qoyulan qadağa isə martın 1-dək uzadılıb. Bundan başqa nəqliyyatdan istifadəyə icazə verilən şəhərlərdə hərəkətliyi məhdudlaşdırmaq üçün nəqliyyat həftə sonları işləməyəcək. Mağazalar və yaşayış obyektləri isə onlayn rejimdə fəaliyyət göstərəcək.
Müharibədə könüllü olaraq iştirak edən bir qrup erməni əsgər Ermənistan Müdafiə Nazirliyinin binasının qarşısına toplaşaraq niyə digər hərbiçilər kimi onlara da təzminat verilmədiyinə dair açıqlama tələb ediblər. Sputnik Armeniya xəbər verir ki, fəallardan biri David Ovanasyanın sözlərinə görə müharibənin ilk günlərindən döyüşlərə qatılıb, 30 noyabrda isə Qarabağdan qayıdıb. O vaxtdan bəri dövlətin cəbhədən qayıdanların müəyyən miqdarda pul ödədiyini öyrəndikdə təzminat almaq üçün müxtəlif strukturlara müraciət edib. O həmçinin heç bir hərbi hissədə qeydiyyatda olmayan təxminən 2700 nəfərin eyni vəziyyətdə olduğunu, ancaq hamısının döyüş əməliyyatlarında iştirak etdiyini bildirib. Parlaq Ermənistan fraksiyası bugün parlamentin növbədən kənar iclasında Ali Məhkəmə Şurası üzvlərinin seçkisini boykot edib. Fraksiya üzvləri keçmiş hərbi prokuror Qagik Cangiryanın namizədliyinin müzakirəsi başlayanda iclas salonunu tərk ediblər. Deputat Taron Simonyanın sözlərinə görə onlar əvvəlcə müxalifətin məhkəmə və hüquqi islahatlardakı roluna məhəl qoyulmadığını söyləyiblər. Hətta Ali Məhkəmə Şurasının üzvlüyünə müxalifətdən bir namizəd irəli sürmək cəhdlərinə hakim mənim addımım bloku tərəfindən imkan verilməyib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.